Bəli, bugün belə demək düzgün olarsa qarmon alətinin ad günüdür və hər bir ad gününün də şirin atributu tortdur və bizim tortumuz artıq səhnədə qoyulub və icazənizlə simvolik olaraq Azərbaycan qarmonunun ad günündə Zakir müəllimi dəvət edirik. Buyurun Zakir müəllim, aqsaqqal kimi, böyük kimi, buyurun, biz sizi səhnəyə dəvət edirik.